Rusiyada Azərbaycan diasporunun koordinasiya şurasının yaradılması haqqında razılıq əldə olunub. Bununla bağlı Azərbaycanın diasporla iş üzrə dövlət komitəsinin sədri Fuad Muradov Moskva və Moskva ətrafı regionda yaşayan azərbaycanlılarla görüşüb. Görüşdə Rusiyadakı Azərbaycan diasporunun problemləri, diaspor təşkilatlarının bir amma uğrunda birləşməsi perspektivləri müzakirə olunub. Daha ətraflı Rusiyadakı xüsusi pixmirimiz Fərid Əkbərov xəbər verir. Görüş zamanı Rusiyadakı Azərbaycan diaspor təşkilatlarının fəaliyyəti və diaspor sahəsində ikitərəfli əməkdaşlıq istiqamətləri, soydaşlarımızın Rusiya cəmiyyətinə inteqrasiyası və onların təmsil etdiyi qurumlar arasında əməkdaşlığın genişləndirilməsi məsələləri ətrafında fikir mübadiləsi aparılıb. Bildirilib ki, səfərin əsas məqsədlərindən biri Moskva və Moskva ətrafı regionda yaşayan soydaşlarımızla onların təmsil etdiyi rəsmi qeydiyyatdan keçmiş və qeydiyyata alınmamış, özündə müxtəlif sayda azərbaycanlıları birləşdirən təşkilatların nümayəndələri ilə görüşün keçirilməsi olub. Azərbaycanın diasporla iş üzrə dövlət komitəsinin sədri Fuad Muradov rəhbərlik etdiyi komitənin fəaliyyəti haqqında danışıb. Ölkəmizdə aparılan islahatların diaspor sahəsində də həyata keçirildiyini vurğulayıb. Burada olan məsələləri hamısını diqqətlə dinlədik. Onların bəziləri yerində mövqeyi bildirildi, bəziləri müəyyən vaxtlar lazımdır. Və əsasən də bu gələcəkdə bizim bir günə qədər müxtəlif digər ölkələrdə həyata keçirdiyimiz bu koordinasiya şuraları istiqaməti üzrə də müzakirələr bugün aparıldı. Mən inanıram ki, yaxın bir gələcəkdə bunun nəticəsi olacaq. Artıq bu fəaliyyət başlayıb. Bundan təbii, hələ bugün, sabah, bir aya, iki aya hansı bir konkret nəticə gözləmək çətindir. Amma artıq bu fəaliyyət başlandı, yeni üslubla başlandı. Sonra tədbir qeyri-rəsmi hissə ilə davam edib. Burada soydaşlarımızın çoxsaylı sualları cavablandırılıb. Onların diaspor işi ilə bağlı təklifləri qeydə alınıb. Rusiyada diaspor işinin təkmilləşdirilməsi üçün ilkin olaraq Koordinasiya Şurasının yaradılması haqqında razılıq əldə olunub. Analoji görüşlərin Rusiyanın digər regionlarında da keçəcəyi qeyd olunub. Fərid Əkbərov, Elçin Abdullayev, İctimai Televiziyanın Rusiya Bürosu, Moskva.